Verəməxti kanal izləyicilərimiz, yeni bir gündə hər birinizə salamlayırıq. E, deməli, çox gözəl bir evisə təqdim edəcəyik. Evin hallarısında qarşısındayıq. Evə aid, baxın, belə bir küçə var. Bu küçə belə deyək də bu iki evə aiddir. Bu hissədə görürsüz, təmirlə döşənilibdir. Belə deyək də bu məhllə bu küçə bu iki evə aiddir. Həyətində görürsüz, suyun axması üçün yer də qoyulub. Evin düz qarşısındayıq. Keçək içə baxaq. Bəli, Göyçay sərhəsində hərbi komissarlığın yaxınlığında 125-ci korpus adlanan ərazidədir. Ev budur. Yerdən kifayət qədər hündürdür. Hadasa 10-11 daş kürsülüdür. Altında garajı var. Həyat da kifayət qədər yaxşı ölçülərdədir. Rahat şəkildə 1, 2, 3 maşın saxlamaq üçün garajla birlikdə belə deyək də yer var ilin özü xarici fasad işləri səliqəlidir. Qarajı sizə göstərim, ətraflı. Görürsüz? Qaraj da hazır vəziyyətdədir və arxa tərəfdə evin buranı göstərim. Belə bir kəsik var, evin alt hissəsidir. Qufqurudur, belə deyək də, evin altı. Gəlin özünüz də baxarkən şahid olacaqsınız. Həyat yaxşı ölçülərdədir, səliqəli formada tametlə döşənib. Həyatında Suyu var, suyun axması üçün burada yer qoyulub. Ev keyfiyyətlə tikilibdir, yerdən də kifayət qədər hündürdədir. Qalxıq indi evinə baxaq. Ətrafda hamısı yaşayışdır. Belə deyək də evlərdir. Evdə xırda işlər qalıb, aboydu, qapılardı, bir də döşəmədə müəyyən işlər qalır. Və salam, maksimum 1 həftə, 10 günlük iş qalır. Girişdə sol tərəfdə mətbəx yerləşir. Pəncərlər görürsüz, yerdəndir, yəni aşağı hissədəndir. Şifayət qədər də çox gözəldir. Kombin xətləri təklifdir. 2 geniş yataq otağı, geniş zal, mətbəx və sanitar qovşaqdan ibarətdir. Bu bura bu, hamam tualetdir, birlikdədir hamam tualet. Girişdən sağ tərəfdə zaldır. Zalın artıq görürsüz aboyları vurulubdur. Açıq rəngdə belə bir gözəl aboylar vurulub. Qapılar qalıbdır və digər otaqlarda aboylar qalıb. Qiymət münasibdir, 50.000 manata satışa çıxarılıb. Evimin əsas üstünlüklərini bir daha qeyd edim. Ev yerdən kifayət qədər hündürdür, kürslüdür. Evə aid şəxsi evin alt hissəsində garajı var. Qonaq otağı kifayət qədər böyükdür. Bu yataq otağına da fikir verin. Çox yaxşı ölçüdədir. Ümumiyyətlə evin tikili sahəsi böyükdür, hərdsə 90 kvadrat olar minimum. Belə bir yataq otağı, bu yataq otağının sol tərəfində isə ikinci yataq otağı var. Bura nisbətən Birinci yataq otağı nisbətən kiçikdir. Alıcıya tam hazır vəziyyətdə təhvil veriləcək, kombi xəttləri çəkilibdir. Evin alt hissəsində garaj var, həyat səliqəli formadadır. Qiymət də 50 min manat təyin olunub, ilkin qiymətdir. Yəqin ki, müəyyən razılaşmaz olacaq real alıcı ilə. İstəsəniz qalan avyeyləri, qapıları gəlib öz zövqünüzə uyğun da seçə bilərsiniz. Yəni bu imkan da verilir alıcıya. Alıcının zövqinə uyğun oboylar seçilib vurula bilər. Bu günlük bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Kanalımıza abunə olun. Əgər sizin də satışda olan bir əmlakınız varsa, 070 357 18 18, 18. bizimlə əlaqə saxlayın. Nömrədə WhatsApp aktivdir. Gələrsinizsizin evi də eyni ilə bu formada çəkək və alıcılara təqdim edək. Videonun aşağı hissəsində isə satıcının nömrəsi qeyd olunub. Həmin nömrələrlə əlaqə saxlaya bilərsiniz.